prezidenti İlham Əliyevin sərəncamı ilə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalı ilə təltif edilir. Emin həm natinc uşaq idi, özü də belə uşaq vaxtından hələ üstündə silah zat düzəltirdi, boyurdu, yanına bayraq şəkli zad edirdi belə. Biz o ağlımıza da götürmürdük ki, gələcək sonda belə bir şey olacaq. Həvəsi, hərbiyə həvəsi var idi. Özü çox yaxşı uşaq idi. Özü ata-anasını, nənə-babasını çox istəyirdi. Həm də dəcəl idi. Məndən 3 yaş balaca olmasına baxmayaraq, biz hər yerdə eyni idi, məktəbə də bir gedirdik, idmanla da bir məşğul olurduq. Yəni ki, bizi məhlədə ya ayıra bilmirdilər də. Yəni, tez-tez görənlər seçirdi bizi, amma gec görənlər elə atlarımız dərdən gördün, səhv salırdılar. Emin ki, çox şən uşaq idi, yəni səmimi, şən uşaq. Heç vaxt haradasa adamı tək qoymazdı, ürəkli, güclü uşaq idi. Nə baxsa, nəsə problem olardı, gələrdi, kömək eləyərdi, maddi cəhətdən çatmasa, mənəvi cəhətdən adamı təsəlli verərdi. Emin uşaq vaxtlarından çox bacarıqlı idi. Dərslərini oxuyur, idmana gedirdi. Eminin elə aktorluq qabiliyyəti də var idi. Bir neçə tamaşada baş qəhrəman rolunda oynamışdı. Ən böyük arzusu atasını cənab prezidentlə görüşdürmək idi. Olimpiya çempionu olmaq onun məqsədlərindən idi. Qərdişi ki, gedirdi idmana, o da oyla qoşuldu. Haradasa 3-cü sinifdən, 4-cü sinifdən başladı idmanla məşğul olmaq. Özü o Emində mən elə bir hiss eləyirdim ki, nəsə bundan bir şey, elə bir şey gözləyirdim ki, mən öyle deyim, bu olimpiya çempionu olacaq. Çünki o qədər həvəslə gedirdi, misal, rayonlara, döyüşlərə, misal, o bursa qərdişlərinə baxanda bunda çox həvəs var idi. Mən deyim ki, bu mütləq bir yer tutacaq. Mən hiss edim, gəldi, tamam bir başqa şəhətdir zəvəsində. Emin Azərbaycan çempionuydu, yəni yaxşı idman. Biz məşqə gedəndə müəllim seçirdi onu, deyirdi ki, bax sən yaxşı məşq edirsən, sən hər bir şeydə istəyirdi birinci olsun da. Məktəb vaxtı da, məktəbdə də çox nailiyyətləri olub, gənc tamaşaçılar teatrında da neçə dəfələrlə diplom qazanmışdı. Yəni ki, məktəbin fəal işlərində çox iştirak edirdi də, müəllimləri, direktorları, hamısı onu çox istəyirdi də. Şəkinlə əhlatçılar lövhəsinə vuruldu, məktəbi də yaxşı oxuyurdu. Çox həməşə o özü üçün bir şey deyəndə ki, alım nənə məncə avtomat al, tapanca al, bayraq al, belə şeylər xoş deyirdi. Olmayanda da özü çəkirdi, bayrağın şəkilini, zadını, yasibətinə bağlayırdı. Mən bir məktəbdə oxumuşam, düz sinif yoldaşı olmamışam, paralel sinifdə olmuşuq. Həmişə dərs vaxtı ya belə çox fərqlənirdi, hansı yarışmalar, tədbirlər olurdu, həmişə orada fəal iştirak eləməyə çalışırdı. Çalışırdı dostuna heç vaxt darmamətdə, vəziyyətdə qoymasın. Uşaqlıqdan onu birinci sinifdən Emini seçdilər, nadinc uşaq rolunda teatr çatmağa. Dördüncü sinifdə də Emini şah rolunda qoydular. Onda hündür oğlan idi, arıq idi. Balışda şəhərdə apardılar, kino teatrda. Yağub da getmişdi, uşaq idilər onda. O 4-də oxuyanda Yağub mənim 6-də oxuyurdu, 7-də oxuyurdu. Deyirəm, ay Emin gələndən sonra veriblər də, onu biz də baxırıq qazeti. Məcəb yanındakı vəzirin belə kök uşaqdır, onu qoymayıblər. Şahsəni qövdü, ay nənə, o düzüb qoşa bilərdi o belə söz söhbəti. Şahdı belə deyir, belə deyir ona. Güclü oxuyanda bir 11-də oxuyurdu. Həm gücü var maşallah, həm boy var, həm qab, danışır, qab. O bizim biz danışırdı, mən elə bilirdim ki, o mənim atamdır. O belə ona mən ağlamışım, bir ikinci Allahdım, atam. Belə idi. Uşaq vaxtından vətənə, bayrağa olan sevgisi canını bu vətən uğrunda verməyə tələsdirirdi. Milli qəhrəman Mübariz İbrahimov kimi qəhrəman olmaq istəyən Emin 2014-cü ilin oktyabrın 8-də hərbi xidmətə yollanır. Əsas məqsəd torpaqları geri qaytarmaq, şəhid olmaq idi. Gedəndə də vətənpərvər uşaqdır. Heç əskər getməmiş, valla biz bilməmişik. Maqazində görürsən ki, Yağovla biraz o qalırdı, biraz o vaxtlar olanda atalarına kömək eləyirdilər.
Hamısı deyir ki, bizə deyirdi, deyir ki, mən əskərliyim, mən şəhid olacağam. Heç nə müharibə var, deyirəm. Özü üçün deyirdi, necə ki, şəhid olacaq. Heç nə müharibə var idi, nə bir şey emin gedəndə. Biz onun yola salında şəkillərdə gülə-gülə gedirdiniz. Məsəl üçün, adam var görsün ki, mən də özümü o qədər sıxmırdım ki, birinci kəndə əskər yola salırdı da. Dötün narahat olma. Nə zaman əskərliyimi qılıb başa gələcəyim. Bizlə çox elə şeydir ki, mübariz kimi olacaq əskərliyi də. Bunu elə şəkil gelməmişdən də şəkilini də vurmuşdu. Bizdə tikanımız var, vurmuş şəkilini. Yəni vətənpərvər uşaq idi. Həmişə Mübariz İbrahimov, ideal idi elə Mübariz İbrahimovun. O da boksla məşğul olmuşdu Mübariz. Emin də boksa gedirdi. Həmişə deyirdi ki, mübariz kimi qəhrəm olacam. Deyir, hər ana bir də sözü var ki, şəkilinlə bir yerdə Instagramda çoxları izləyənlər görür. Orada yazılmış ki, hər ana dünyaya əsəyə gətirə bilər, amma yalnız Azərbaycan qadınları, Mübariz İbrahimovla, qəhrəmanla, şəhidlər dünyaya gətirir. Var, açığı dostuna, qardaşına da deyirdi, mənə də deyirdi, həmişə deyirdi ki, o uşağın elə bir ürəyində var idi. Gedəndən deyir ki, mən gedirəm, şəhid olacağım. Biz də deyirdik ki, danışma da, belə şeylər danışma, gülürdü, yola verdi. Deyir, deyir, mən şəhid olmağa gəyirəm, inşallah qismət olar ya torpaqları alıb qayıdaram, olmazdı inşallah şəhid olaram. Emin öz boyu, cüssəsi ilə, həm də idmançı olması ilə digər əskərlərdən fərqlənirdi. 9 ayın əskəri olduğu vaxt xüsusi təyinatlara yazılır. 500 nəfərin arasında 25 nəfər Ranger kurslarını keçə bilir ki, bunlardan biri də Emin olur. Emin sonuncu dəfə təlimlər zamanı xəstələndiyi vaxt evə gəlir. Heç kim Emini tanıya bilmir, xeyli dəyişmiş, enli kürək, hündür boy olmuşdu. Sözün əsl mənasında xüsusi təyinatlı əskəri idi. Mart ayında gəlmişdi, apreldən qabaq. Bu təlimlərdə paraşütlə tullananda Mingəçevirə düşmüşdü su ilə. Orada biraz xəstələnmişdi. Nəsə gəldi evə, atam dedi ki, bəs getmə də xəstəsən də, sənin üçün bir 20 günlük həkimə götürərək, sənin üçün müalicə alacağına sonra gedərsən. Yoxdur deyə mən getməliyəm, məni saxlamayın. Elə belə atam fikri var ki, 20 gün qalsın budur. Elə bir ki uşaq əlimizdən qaçdı da, dedi, yoxa, mən gedəcəm. Evə otobusqaya gələndə də elə, maşallah, boyunda, puxunda da dəyişikliyi var. Əsl əskərdir də, xüsusi təyinatın əskəri necə olar? İstər kişiliyində, istər danışanda, istər çox fərq var. Əsl Azərbaycan əskəri. Aynənə, məni çox istəyirlər, komandirim də. Nə bilim, əskər yoldaşlarım da o qədər dost tutmuşam, orada deyir ki, sən heç narahat olma, Allaha and olsun, bəli deyir. Əskərli yakası uşaqlar deyirlər, nə bilim, belə deyir, ən yaxşı deyirdi, əskərlik ən yaxşı, əskərlik çəkməkdi deyir. Sonuncu dəfə aprelin ikisində atasına zəng edir. Ata, azdan çox da məlumatın olmamış olmaz, naliyyət bizdədir, narahat olmayın, deyir. Aprelin 5-də isə Eminin şəhid olması xəbəri gəlir. Çox danışmadıq. Elə səs-küy gəlirdi, ayın ikisidir. Dedi, ata narahat olma, az çox xəbərin olmamış olmaz. Naliyyət biz tərəfdədir, hər şey yaxşıdır. Mart ayının 30-u idi. Emin danışırdı, yəni bu şəhidlikdən zatdan danışırdı. Dedi, çox itkimiz var, şəhidimiz var. Dedim, Emin özündən müğayət ol, istəyirəm, gəl, görək. Dedi, gələcəm bir həftəyə, qardaşım, görüşəcək. Yəni, elə qismət oldu ki, belə alınmadı. Sözün üstə durdu, yəni gəldi, burası canlı gələ bilmədi yəni. Prelim 5-i idi. 5-i idi, elə mən dostumla oturmuşdum, bir də gördüm, bir nəfər gəldi. Deyir ki, qaş, bəs bu məhlədə şəhid var, bilmirsiniz, mənim rəngim, ruhum qaşıda yəni. Dedim, qaqaş, sən nə danışsan, mənim qardaşım əsgərdir. Belə dedim, qaqaşın rəngi ağardı, ağardı heç nə demədi. Mən də şəhərdən gəldim, gördüm ki, məsələn, qardaşının vəziyyəti pisdürcə, əsəbləşib zat. Dedim, nə olub o yandan, sən moja kənd cəmatı, yəni məhələ cəmatı bilizmiş şəhid olduğunda. Dedi, bəs bir nəfər gəlib, bəs deyib ki, bu məhələdə şəhid olan var. Mən də özümü itirdim, tez o yandan çıxdım, getdim, əlini vurmuşdu, qanamışdı əli, getdim əlini, tibbi yardım göstərdiyi, bağladıq əlini. Haradasa üstünə 2-3 saat keçdi. Həmin qardaşın oturduğu dost çəkdi mənə qırağa, sıxdı divara, dedi ki, möhkəm ol, Emin şəhid olub. O xəbəri eşidəndən sonra dizlərim boşaldı, yıxıldım yerə, başladım ağlamağa. Mən özüm narahat idim. Elə bir içimdə nəsə hiss edirdim ki, Emini bir daha görməyəcəyim.
Ayın elə bir beşi idi, qardaşım dedi, toydu, gəl gedək, ax, müharibədi yanıb da, biz. Bir şey olsaydı, xəbər gələrdi. Nəsə, getdi, biz toyda, elə bir sıxıldı öləcəm. Dedim, dur gedək evə, dedim, nə oldu, dedim, yoxa, dur gedək, mən özümü pis hissəliyirəm. Hələ gəldim, gördüm, nəsəl, cəmaat da, elə bir ki, çoxsunun xəbəri vardı, demirlər bizə, mən elə gəldim. Evet, ne olur bile hepsinin meselesi dediler, burada bir şehidi var, gelip. Ben de sözün için rahat olmuşsunuz. Ben destemez bir gün daim oluyordu ki, dur, geriye bir bayankamata, orada artık hissedim ki, şehide de emindi. Bizim haberimiz yoktu evde, ancak narahatlık evde. Hele bilirsen ki adam ne oturabilir, ne yatabilir, ne çörek yiyebilir. Belə narahat hiss eləyir adam özünü. Akasa balam orada şəhid olub, bizim də xəbərimiz olmayıb. Emin aprelin birində evə gəlməli idi. Döyüş yoldaşlarından ona nə qədər də desə ki, sən evə qayıt, o bunu etmir. Üç qardaş, bir ata, bunlardan biri vətənə qurban olsun deyərək döyüşə girir. Mayor Eynullayevi yaralı əskərlərimizi xilas edib, təhvil verdikdən sonra yenidən döyüşə girir. Minamyotun onların üzərinə düşməsi nəticəsində Emin və döyüş yoldaşı Təbriz şəhid olur. Qışqıra-qışqıra çıxdım dalıcam, heç ağlım başımda yox. Mən özüm heç bəlkə bir qonşular, zatlar səsimi eşitməyiblər. Özümdən asılı döyüb, qışqıra-qışqıra. Qardaş da onun, nə bilim, onun danışığı üçün səsini bir dəfə eşitsəm nələr verməzdim onun, nə bilim. Amma yuxularıma gəlir, yuxularımda çox görürəm onu. Hətta mən evdə olur ki, tək oluram, görürsən, hər an Emin mənim ağlımda, hər an, yəni ki, telefonun ekranında Emin şəkili, kompüterimdə Emin şəkili, hər an Emin nənəmdə mən elə. Amma evdə tək olanda görürəm, yadıma düşür. Kövrəlirəm, amma görürəm ki, yuxuda məsələn ki, gəlirdi ki, mən sən tək deyilsən, mən sən yanındayam. Söhbət eləyirik İmranla, bizdə də. Mən ağlayıram, deyirəm, mama sən ağlama, deyirəm, anım var, mən ağlayıram, sən ağlayıram. Deyirəm, mama bilirsən, neynəmək istəyirəm, çox baxma danışır, belə söhbət eləyir. Deyir, istəyirəm ki, o ürəkimdə bir oh, bat. Qışqıra-qışqıra deyir, qaçım, ürəyim partlayanacaq, harasa qaçım deyir, Eminə görə. Bağrım çat deyir, mama. Güclə oxuyan elə bir 11-də oxuyurdu, həm güc var maşallah, həm boy var, həm qab, danışır qab. O bizimiz danışırdı, mən elə bilirdim ki, o mənim atamdır. O belə ona mən, Allah mişəni bir gün ikinci Allah atınacaq, belə idi. Mən vaxtı o Eminin 40-ına qədər mən özümü hiss eləmirdim, yəni bilmirdim necə, yatmaq, hər şeyə qarışdırmışdım bir-birinə. Mən acizə belə, biraz gülməli gələ bilən insana, mən acizə Emini son mənzilə bastıranda mən baxırdım Emini, gözünün yaş tökülə-tökülə, elə bilirdim torpağı nəfəs alır. Danışırdım, sözlər deyirdim, bilmirdim, elə bilirdim Emin nəfəs alır, mənə danışır. Belə şeydən Emin qoyur, bir dəqiqə. Böyle şeyden ömür boyu korkma. Babana bilersin ama ilkinde bakma. Aynen hemşe fəxr eləmişəm. Hindi de fəxr eləyirəm. Torpağı qorumaq imanlandır, dinləndir. Emin eləyib ki, bütün Azərbaycanın namusunu, qeyriyyətini qorumaqdan ötürü şəhid olub. Bu, fəxr edici bir şeydir, hər adama da nəsib olmur. Sonda nə demək istəyərdim, Allah bütün şəhidlərimizin valideynlərinə səbir versin. İnşallah torpağımızı alarıq, biz hər an buna hazırıq. Bir də mən istəyərdim, deyim ki, bəs mənim qardaşım orada bu etdiyə əmələ. Qəhrəman necə olur? Qəhrəman bir insanın həyatını xilas edirsən, sən qəhrəmansan. Bu uşaq 19 yaşı ilə döyüşə qatılasan, aprelin biri evdə olasan, amma buna baxmayaraq, sən döyüşü, ana atanı yox, vətəni seçəsənsə,
mən istəyərəm ki, mənim qardaşımın bu etdikləri, yəni ki, bizə maddi bir şey lazım deyil, Allaha şükür hər bir şeyimiz var. Bu isə mənəvi cəhətdən biz də istəyərik ki, küçəmizə Emin adı verilsin, məktəbimizə oxuduğumuz məktəbə Emin adı verilsin. Ən əsas da qəhrəmanlıq istəyirik. Xalqımızdan çox razıyıq, yəni başa düşən xalqımız var. Bizə heç vaxt mənəviyyatda dəstəkdə tək qoymayıblar. İstəyərdim ki, 3-cü dərəcəli ordenini veriblər, Allah köməklə olsun. İstəyərdim ki, heç ən əsası qəhrəman adını versinlər. Çünki Emin çox qəhrəmanlıq da öyrədib. Adicə Emin döyüşə girəndə ondan öz elə bir döyüş yoldaşını deyib ki, sən gedmən, mən gedirəm, atanın 3 oğluyuq, biri vətənə qurban olsun. Adicə bu sözü işlədib, yəni qəhrəmanlıq da öyrədib. İmran qoymur məni qəbrisinə sadəq edədi. Ki, evlər yaxındır, eşidirlər. Mama deyir, yaxşıdır, deyirəm, özümlə başarmıram. Hər gecə gedirlər, Yaqub, İmran xan, Əhməd anası, hər gecə işıq var orada. Gündüz İmranız da gedir. Mən əmim oğlu ilə fəxr edirəm. O bizim ürəyimizdədir. Mən ona aid 4 bənd şeir yazmışam və onu oxuyuram. Mən bir böyük şəhidəm, adım zirvələrdədir, Allahın yanındayam, hər bir şeyə hazıram. Bilirsizmi bu haqda nə qədər məlumat var, insanlar şəhid haqda məlumatlar yazırlar.